90-100 nəfərini məhv elədi həmin vaxt. Raketə baxdım, gördüm ki, üstümə qırmızı nəsə gəlir də. Güllə dəyən vaxtı gözlərim qaralmışdı. Həmin o saniyələrdə bir xeylə mən ömrüm getdi. Mən Abbas Yunus Nazimoğlu, 2001-ci ilin fevral ayının 1-də Lənkəran şəhərində anada olmuşam. Dörməli Humanitar Təmayüllü Liseyində bitirmişəm. 12 yaşımda Xəzər Lənkəran Futbol Klubunda oynamışam. 4 ildən sonra Qarabağ Klubuna transfer olmuşam. 2 il Qarabağ Klubunda oynayandan sonra Sabah Futbol Klubuna transfer edildim. Əsgəri yaşım çatdığı üçün Mərkəzi Ordu İdman Klubuna transfer olundum. Elə gətirdi ki, futbolçu kimi yox, artıq istənilətli kimi xidmətə davam elədim. Ondan sonra gündəlik olaraq təlimlər, məşqlər əlbəttə ki, orada çətin idi. Yenə də dözülməz deyil idi amma. Ondan sonra müharibəyə az qalmış təlimlər daha da sıxlaşmağa başladı. Hər gün daha ağır məşqlər, daha ağır təlimlər keçirdik. Müharibə başlama ərəfələrində bizə xüsusi tapşırıq verilərək cəhvə bölgəsini yollandı. Təxsis olmayıma 3 gün qalmış, sentyabrın 27-sində Murovdağ istiqamətindən döyüşlərə başladıq. Murovdağ istiqamətindən düşmənin postlarını dağda ilərləyərək 15 km getdik. Həmin 15 km getdikdən sonra bizə başqa bir komanda gəldi. Oradan Füzuli rayonu tərəfdən döyüşə davam etdirdik. Oradan birinci eşolon postunu dağıtdıq, sonra ikinci eşolon postunu dağıtdıq. Oradan sonra növbəti komanda gəldi ki, Cəbrayıl istiqamətində hərəkət etməliyik. Cəbrayılə hərəkət zamanı axşam saat 5 iradələrində ermənilərin maşın kolonuna rast gəldik. Həmin vaxtı onlara pusqa ataraq 90-100 nəfərini məhv elədik həmin vaxt. Həmin o maşın kolonunda 3 kamaz, 1 BTR var idi. Onların hamısını məhv eləyəndən sonra həmin vaxtı 3 dənə şəhidimiz oldu. 3 dənə şəhidi arxaya göndərdikdən sonra biz yenidən hərəkətə davam etdik. Cəbrayılın kəndinə azad etdikdən sonra bizə istirahat verdilər. İstirahat verilən zamanı arxaya qayıtmışdıq. Ali Baş Komandanın xalqa müraciətini gördük. Orada Cəbrayıl azad olunmuşdu, tam azad olunmuşdu. Biz orada bir gün istirahat etdikdən sonra yeni tapşırıq gəldi bizə. Füzulinin kəndinə daxil olduq, orada təmizləmə işləri apardıq. Oradan sonra Hadrut qəsəbəsinə yollandıq. Orada Hadrut qəsəbəsini ermənilərdən təmizlədikdən sonra bir 5-10 km yol qət etdik. Hansısa dağ idi, dağın üstündə mövqeyimizi tutduq. Füzulinin özünə çatmışdıq, şəhərin özünə. Sabah özünü şəhəri təmizləməyə girəcəkdi. Səhər açıldı, həmin vaxtı bilirdik ki, biz şəhərin içində adamlar var, ermənilər var. Hərəkətə başlayırdıq, mən sumkamı yığan vaxtı bir raket səsi eşitdim. Bizim əlməli başda görsənirdik də raket, qırmızı ışıq gəlirdi üstünə adamın. Raketə baxdım, 10 metr üstümüzdən keçdi, üstümüzdən keçib 5 km o tərəfdəki dağa dəydi. O qədər 18 gün müharibədə oldum mən, minamiyyətin səsində öyrəşmişdim, səs gələn kimi bilirdim ki, hara düşürdü, raket səsini bilirdim. İkinci dəfə raket səsini işidəndə raketə baxdım, gördüm ki, üstümə qırmızı nəsə gəlir də. Həmin vaxtı başımı sumkanın dibinə qoymağımla raketin partlamağı bir oldu, yəni bir 2 metr öyrümdə partladı. Qəlpəsi yox idi, sadəcə fuqas idi, təzyiq var idi. Həmin təzyiqi mənə zədə verdi, başım zədələndi, sol qulağımda bir cilti gedirdi. Həmin vaxtı uşaqlar durdular, mənə çağırdılar, elələr. Sonra mən durdum silahımı götürməyə, silahım qoyduğum yerdə yox idi. Yəni 2 metr sağ tərəfə düşmüşdü, silahımı atmışdı təzyiq o tərəfə. Silahımı götürdüm, sonra sumkamı ötürdüm. Sonra özümü atdım dağın o biri yüzünə. Atandan sonra özümə orada üzümə su vurdular.
Yəni orada özümə gəldim də biraz. Yenidən hərəkətə başladıq. Rayonun özünə girirdi, şəhərinə. Şəhərin özünə girəndə o vaxtı 92-dən qalan köhnə evlər idi, sökü evlər. Bizə tapşırıq vermişdi ki, həmin ərazini təmizləməliydi ermənilərdən. Bilirdi, orada ermənilər var. Həmin o xarabalıqlarda bizim istiqamətə güllə atırdılar. Qabağıma dəyirdi, sağıma dəyirdi, soluma dəyirdi. Yəni, yükümüz o qədər də ağır idi ki, adam qaça bilmir. Yəni, sürətli qaça bilmirsən, mümkün deyil. Yəni, asta-asta qaçaraq, biraz qaçandan sonra uzanırdım. Sonra təzdən durub hərəkət edirdim. Sonra orada bir val var idi, vala düşdük. Biz də onlara cavab atəş açdıq. Sonra onlar susdular. Sonra susandan sonra biz təzdən qalxdıq, hərəkət elədik. Həmin xarabalıqlara tərəf, evlərə tərəf. Həmin vaxtı vala düşdükdən sonra bir 100 metrimizə minomiyot mərmisi gəldi, düşdü. Onun qəlpəsi gəlib 2 metrliyimə düşdü. Bu artıq ikinci bir xəbərdarlıq idi ki, ölümə daha yaxın olduğum. Həmin vaxtı mən yoldaydım, yol üstündə idim. Məhlə deyək də, kəndin içindən bir məhlə. Həmin vaxtı mən yolun üstündə idim, təpə kimi bir şey idi. Təpəni çıxanda 200-300 metr məsafə olardı. Bir tank var idi, bir 30-40 nəfər yaxında erməni. Həmin vaxtı onlara birinci güllə atışımı açdım. Ondan sonra atışma başladı. Birinci güllə atmağımla 30-40 nəfər oradan dağılışdı. Tank da həmin yerdə idi. Orada atışma başladı sonra. Sonra mən gördüm ki, iki dənəsi sunkama dəydi, iki güllə sunkama dəydi. Sonra gördüm, başıma idim mən, sağıma güllə dəyirdi, qabağıma güllə dəyirdi, səslər də gəlirdi. Sonra qalxdım 3-4 atışdan sonra yenə də bir başıma idim, daşın dibində idim həmin vaxtı. Başıma yəndə həmin vaxtı başımdan yaralandım. Güllə dəyən vaxtı gözlərim qaralmışdı. Beynim amma işləyirdi. Özüm-özümə fikirləşirdim ki, yəni öldüm görəsən mən. Ölmək belə bir şeydi. Sonra səs gəlməyə başladı. Orada dillər Abbaslı yaralandı, Abbaslı yaralandı. Sonra əsgər yollaşım, Lənkəran əsgər yollaşım gəldi. Həmin vaxtı atışmanın içindən məni çıxartdı. Gəldilər bir evin arxasında, həmin atışma gedən vaxtı evin arxasında saldılar bir qorunacaq yerə. Orada kaskanı çıxartdılar, qan töküldü üzümə, həmin vaxt üçün bildim ki, başımdan güllə dəyib. Ondan sonra məni rahatlaşdırdılar, başımı sarıdılar. Sonra ayağıma morfin vurdular ki, biraz ağrı kəsilsin. Ondan sonra isə həmin tankı da partlatdılar, oradakı şəxsiyyəti də, erməni şəxsiyyətini də öldürdülər hamısını. Öldürdükdən sonra yenidən hərəkət etməyə başladıq. Mən həmin vaxtı başıma güllə dəyəndən sonra ayaqlarımla qolum işləmirdi, sol qolum işləmirdi, hərəkətini itirmişdi. Bir dənə sağ qolum işləyirdi. Həmin vaxtı mənim əsgər yollaşlarım, erməni buşlatın içində 2 kilometr deyim ki, daşıdılar. 2 kilometr daşıdılar. Sonra bizi təxliyə olduğumuz yerə gətirdik, qoydular. Həmin vaxtı 4 yaralı idik, birimizin boynundan dəymişdi, birinin əlinin içindən, birinin də başından dəymişdi, şişmişdi, qismeti pis şişmişdi. O yeriyirdi amma, normal vəziyyətdə idi, yeriyirdi. Mənim də başından dəymişdi, prosto ayaqlarımdan qolum işləmirdi. 4 yaralı qaldıq biz orada, bizim öbür yoldaşlarımız isə irəli getməyə davam elədilər. Bizə dedilər ki, 10-15 dəqiqəyə təxliyə maşını gəlib aparacaq sizi. Üstündən 5 dəqiqə, 10 dəqiqə keçmiş onların gedməklərinin BTR səsi gəldi. Mən bildim ki, bizimkilər BTR işlədimdə. Uşağa dedim ki, çıx yuxarı bax, yəni kimdir gələndə BTR səsi gəlir. Əsgər olaşım yuxarı çıxdı, baxdı, gördü ki, BTR gəlir, 30-40 nəfərdə erməni yanı ilə gəlir. Onlar həmin vaxtı bir kol var idi, ağacın dibində idi biz, sağımızda kol var idi. Bizim 30 metrliyimizdə, təqrib edirəm yəni, 30 metrliyimizdə diyandılar BTR-lə, sonra başladılar erməni dilində danışmağa, qışqıra-qışqıra, yəni bizi görmürlər amma, yəni bir dənə aramızda kol var. Aramızda bir dənə kol var,
Sonra bizim dördümüzdən də heç bir səs çıxmır. Yəni necə var, belə də olmalıymış kimi orada oturmuşuq. Mən də uzanmışam çarəsizlikdən. Kolun dibinə baxıram ki, yəni bir nəfərin də erməni gəlib çıxacaq, indi çıxacaq, biraz əvvəl çıxacaq. Gözləyirəm ki, çıxsın. Həmin o saniyələrdə bir xeylə mənim ömrüm getdi. İllər getdi yəni. Mən bunu gözləyə-gözləyə, yəni oradan da danışırlar erməni dilində, qışqırırlar orada. Sonra bunlar bizə tərəf atış açmağa başladılar avtomatik olaraq. Avtomatik olaraq atış açdılar bizə. Bir 20 saniyə, 25 saniyə atış açdılar biz tərəfə, kolluğun içinə. Həmin vaxtı da qulağımın dibindən keçən nə idi, başımın üstündən keçən nə idi. İndi deyirdim ki, öz-özümə, indi biri tutacaq, ikisi tutacaq mənə. Amma ki, Allahın xoşbəxtçiliyindən heç bir güllə tutmadı həmin vaxtı mənə. Atış dayanandan sonra yenə də heç birimizdən səs çıxmadı həmin vaxtı. Həmin vaxtı heç birimizdən səs çıxmadı. Bir 5 dəqiqə onlar orada qalandan sonra BTR-i xoddadılar. BTR-i xoddadılar, mən yenə də biraz sevindim ki, yəni gedirlər də. Onlar BTR-i xoddadılar, mən də sevindim ki, yəqin ki, indi uzaqlaşacaqlar. Sonra BTR-in səsi uzaqlaşmağa başladı. Onların getdiyi 20 dəqiqə idi ki, biz hələ də danışmırdıq ki, yəqin ki, bir 30-40 nəfərdən bir-iki nəfər qala bilər orada, ehtimal var idi. Yəni, heç birimiz danışmırdıq. Amma ki, mən həmin vaxtı mənim başımın üstündə uzanan yoldaşıma pıçıltı ilə dedim ki, adını çəkdiyimdə Kənan dedim, pıçıltı ilə. Gördüm, bu tərpəniş yoxdur. Yəni, bildim ki, şəhid olub həmin vaxtı, Allah rəhmət eləsin. Şəhid olmuşdu həmin vaxtı o. Bunlar BTR-lə uzaqlaşdıqdan sonra təxliyə maşını gəldi. Bizi götürən vaxtı həmin o əsir yoldaşım şəhid olan onu dedilər ki, 6 dənə güllə tutub ona. İkisi başından, 4-ü bədənindən tutmuşdu. Sonra bizi maşına mindirdilər. Təxliyə edilər Füzuli qospitalına. Füzuli qospitalına təxliyə edilər. Orada ilkin tibbi yardım göstərdilər. Müalicə yox. Başıma tikiş atdılar həmin vaxtı mənim. Bir gün orada yatdım. Sabah üstünü Yevlaxa göndərdilər. Sonra Yevlaxdan da Bakıya göndərdilər, Əhmədliyə. Əhmədliyəki nevrocərrahiyyə xəstəxanasına göndərdilər. Orada əməliyyat olunduğum beynimdə sümüklər var idi, onları çıxartdılar. Beynim zədələnmişdi həmin vaxtı. Ayaqlarımla sol qolum işləmirdi. Əməliyyatdan sonra hərəkət qabiliyyətimi itirmişdim, ayaqlarımla sol qolum işləmirdi. 60 gün idi ki, valideynlərimin məndən yaralı olmağından xəbəri yox idi. Ondan sonra kimdənsə xəbərləri olmuşdu ki, mən yaralıyam. Ondan sonra valideynlərimin xəbəri oldu ki, mən yaralıyam, ayaqlarım işləmir, sol qolum işləmir. Bu 44 günlük müharibədə şəhid olan əsgər yoldaşlarıma və Azərbaycan bütün şəhidlərinə Allahdan rəhmət diləyirəm. Qazi qardaşlarımıza da Allahdan şifa arzulayıram.